Bağt var idi, insanın immun çatışmazlığı virusu ilə doğulan uşaqlar ölürdü. İndi isə bütün uşaqlar keçsiz yaşaya bilər, anaları virusa yoluxmuş olsa belə. Bu il Tailand iven anadan uşağa yoluxması hallarının tamamilə qarşısını aldı. Hightek ölkələrin də bunu etməsinə çox az qalıb. Anadan uşağa yoluxma hallarının qarşısını alması ibb tədqiqatı sahəsində əldə olunan ən böyük uğurlardandır. Ancaq buna baxmayaraq, aşağı və orta gəlirli ölkələrdə hələ də hər il 150 min uşaq HIV-ə yolxu. Məqsəd HIV-ə yolxan qadınlara müalicə tətbiq etmək və bu müalicəni ömürləri boyu davam etdirməkdir. Amma problem ondan ibarətdir ki, klinikalar çox uzaqda yerləşir, dərman əldə etmək də problemlidir, uzunmüddətli dərmanı qəbul etmək də həmçinin. Milli səhiyyə institutlarının araşdırmacıları qadınların sağlam qalmalarını asanlaşdırmaq yollarını tapmaq üzərində işləyirlər um research studies that we've Bizim maliyyələşdirdiyimiz araştırmaların birində HIV üçün testlərin və müalicələrin klinika əvəzinə kilsədə keçirilməsinin yolları axtarılır. instead of a um clinic. Buna əlavə HIV-in anaдан uşağa yoluxma hallarının azalmasının başqa üsulları da bir nəticə göstərib. Məsələn, kişilərə də müalicə yazmaq, qadınlara müalicələrinə davam etdirməyə kömək edir. Evdə test və müalicə olmaq da nəticə göstərib. Bu yanaşmanın rəsmi adı həyata tətbiq edilməlidir. Bu yanaşma müalicənin nəyin uğurludacağını araşdırır. İlk vacib olan onların dərmanları düzgün qaydada verib-vermədiklərinin yoxlanılması. İkincisi ana sağlamlığına müntəzəm olaraq yoxlanılmasının təmin edilməsi. Üçüncü isə siyasi dəstəyin olmasıdır. Ana dən uşağa yoluxma hallarının qarşısını alınması üçün lazım olan hər şey var. Problem bunu həyata keçirməkdir. Məqsəd isə illik 150 min ana dən uşağa yoluxma hallarını sıfıra endirməkdir. Vaşinqtondan Əziz Göyürsadə, Amerika müsəisi.